Limonun vətəni Hindistan torpağıdır. Meyvəsinin qabıq hissəsindən 1-2% qədər xoşiyə malik olan efir yağı alınır. Efir yağının tərkibində 90% qədər terpen limonin, 2% sitrat aldehidi və 1% geriyatrit asetat maddələri tapılmışdır. Bunlar da limon yağının ən qiymətli tərkib hissəsi hesab olunur. Faydalar: Limonun şirəsi həzm sisteminin işini yaxşılaşmasına kömək edir. Limon meyvələri anginada faydalıdır. Qurudulmuş meyvə qabıqları iştah artırıcı xasiyyətə malikdir. Limon şirəsi mədə turşuluğunun azlığında revmatizm və podaqora xəstəliyindən məsləhət görünür. Kosmetologiyada da baş kəpəyini xaric etmək və saç dökülməsinin qarşısını almaq üçün baş dərisini limonun kəsikləri ilə şişirmək lazımdır. Limon şirəsi üzdə çilləri yox edir. O eyni zamanda dərini ağartmağa qadirdir.